Gürcüstan millisi tarixində ilk dəfə futbol üzrə Avropa çempionatının final mərhələsinə vəsiqə qazanıb. Onlar play-offun həll edici qarşılaşmasında 2014-cü ilin Avropa çempionu Yunanıstan kollektivini üstələyiblər. Azərbaycan millisi isə tarixdə ilk dəfə keçirilən FIFA Series Edition 2024 turnirində Manqolustan seçməsini 1-0 hesabı ilə məğlub edib. Bəli, Sovetlər dövründə Gürcüstan klubları Avrokuboklarda adlarından söz etdirsələr də, 21-ci əsrdə buna rast gəlinmir. Azərbaycan klubları isə 2012-ci ildən bu yana mütəmadi olaraq Avrokubokların qrup mərhələsində, hətta 8-ci finalda da mübarizə aparırlar. Buna misal Qarabağın cari mövsüm Avropa Liqasında yazdığı tarixi göstərmək olar. Son 10 illə Gürcüstan və Azərbaycan klubları arasında keçirilən oyunlarda təmsilçilərimiz əksər hallarda üstün olublar. Amma nədənsə bu üstünlük milli səviyyəsində özünü biruzə vermir. Gəlin seçmə komandalarımızı müqayisə eləyək. Transfermarktın verdiyi məlumata görə Azərbaycan millisinin heyətində yer alan futbolçuların ümumi dəyəri 16 milyon avrodur. Gürcüstan kollektivinin heyəti isə bizdən təxminən 10 dəfə çoxdur. 150 milyon Bizim ən bahalı oyunçumuz Renat Dadaşovdur. Türkiyənin Hatayspor klubunun hücumçusunun dəyəri 2 milyon avrodur. Gürcüstanların əsas ulduzu olan Kvicha Kvaratskhelia'nın dəyəri isə 80 milyondur. O Kvichaki atası Badri Kvaratskhelia zamanında Azərbaycan millisinin formasını geyinib Şimal qərq qonşularımızın oyunçuları İtaliya, İspaniya, İngiltərə, Almaniya və Fransa kimi böyük beşli ölkələri. Həmçinin Nizerland, Ukrayna, İsveçrə və Türkiyə çempionatlarında çıxış edirlər. Millimizin üzvləri isə ən yaxşı halda Türkiyə Superliqasının orta pillələrində var gəldən. Qardaş ölkənin 1-ci liqasında mübarizə aparan klubların formalarını geyinirlər. Türkiyədən o tərəfə isə İsveç, Polşa və Ukrayna ilə təsəllü tapa bilərik. Digər oyunçularımız 10 klubu zorla bir araya yığan Azərbaycan Premyer Liqasında oynayır. Yəni ki, fərq göz qabağındadır. Bəs görəsən Azərbaycan millisi nə vaxt Avropa Çempionatının final mərhələsinə vəsiqə qazanacaq? Bu sualın cavabı isə çətin ki, kimsə bilə. Bir də xatırladıram. Gürcüstan millisi tarixində ilk dəfə Avropa Çempionatının final mərhələsinə vəsiqə qazanıb Azərbaycan millisi isə tarixdə ilk dəfə keçirilən FIFA Series A-C 2024 turnirində Mangolustan seçməsini 1-0 əsəbi ilə məğlub edib.